Adamların Eşriyatı, 3. Sınıf Mantık, Beyin Gimnastikası kitabı, sayfa 68, sual 3. Bu sualımız cədvəllər bölməsinə aiddir. Bizə təqdim olunan cədvəldə çıxma əməli təsvir olunmuşdur. Yəni bu o deməkdir ki, biz ədədləri sətirlər, yəni bu istiqamətdə və sütunlar üzrə, yəni bu istiqamətdə kəsişdirib onların fərqini tapmalıyıq. Məsələn, bir nümunə göstərək. 301 və 210 ədədlərinin kəsişməsində 91 ədədi verilib. Yəni, bir 301-dən 210-u çıxmalıyıq. 1 çıx 0, 1. 10 çıx 1, 9. 2 çıx 2, 0. Gördüyümüz kimi 91 ədədini fərqdə əldə etdik. Digər xananı yoxlayaq. 358 çıx 167 bərabərdir. 8 çıx 7, 1. 15 çıx 6, 9, 2 çıx 1, 1, 191. Bu da doğrudur. Və nəhayət, indi eyni qaydanı 297 və 258 ədədlərinə də tətbiq edib sualı tapaq. 297 çıx 258 bərabərdir. 17 çıx 8, 9, 8 çıx 5, 3. 39. Sual bərabərdir 39-a. Doğru cavab A bəndi. Daha çox video yükləməyimizi istəyirsinizsə, kanalımıza abunə olmağı və videolarımızı bəyənməyi unutmayın.